Sumqayıt Dövlət Texniki Kollecində Nəsimi ili ilə əlaqədar olaraq informativ tədbir keçirilib. Öncə çıxış edən tədbirin təşkilatçısı, yazıcı, pedaqoq Cüneyl Eyvazlı tələbələri, müəllimləri salamlayıb, İmadəddin Nəsimi fəlsəfəsi, poeziyası və bu istiqamətdə yazılan monoqrafiyalar, çap edilən kitablar haqqında geniş məlumat verib. Bu il ölkəmizdə həqiqətən əsil ədəbiyyat bayramı oldu. Prezidentimiz tərəfindən ardıcıl olaraq ədəbiyyatımızın yönümündə imzalanmış sərəncamlar biz yazıçıları da çox sevindirdi. Nəsimi ili ilə əlaqədar olaraq kollecimizdə tədbirin düzənlənməsi bizim həm də bir vicdan borcumuz idi, mənəvi borcumuz idi. Biz deməli informativ, vizual görüntülərlə əhatələnmiş bir tədbir düzənləmək istədik ki, Nəsiminin görünməzlərini, kulis arxasında olan, fəlsəfəsində gizlin qalan məqamlar üzərinə işıq salaq ki, tələbələrimiz də mariflənsin. Çıxışlarda Nəsimi fəlsəfəsi, Nəsimi poeziyası və yaşadığı tarixi dövr haqqında məlumatlar söylənilib. Tələbələrin suallarına cavablar verilib. Bildirək ki, Nəsimi irsinin Azərbaycan xalqının mənəviyyat xəzinəsində layiqli yerini tutması ötən əsrin 70-ci illərində öz geniş fəaliyyəti sayəsində tarixi mədəni dəyərlərimizə münasibətdə əsaslı dönüş yaratmış ümummilli lider Heydər Əliyevin adı ilə bilavasitə bağlıdır. Məsul öndərin təşəbbüsü ilə Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən ilk dəfə Nəsiminin 600 illik yubileyi UNESCO-nun tədbirləri siyahısına daxil edilib və 1973-cü ildə beynəlxalq miqyasda qeyd olunub. Həmin dövrdən etibarən Nəsimi irsinin və bütövlükdə klassik Azərbaycan mədəniyyətinin daha əhatəli araşdırılması istiqamətində mühüm addımlar atılıb. Nəsiminin yaradıcılığı artıq milli mənəvi varlığımızın ayrılmaz tərkib hissəsidir. Sonda video çarx nümayiş etdirilib. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.